Deməli, bundan əvvəl isbat və sübut məqamından, mərhələsindən danışdıq. İndi keçirik bizlər növbəti bəhsə. Növbəti bəhs icmali elm adlanır. İcmali elm. Bu icmali elm nədir? Bundan əvvəlki elm nə cür elmidir? Buna deyirlər təfsili elm. Elmi ümumiyyətlə bölürlər usulda iki hissəyə. Bir təfsilidir. Yəni, bu təfsili elm dəqiq elmdir, konkretdir. Məsələn, mən bilirəm ki, əlimdə olan hansısa bu marker, bu pakdır. Bu mənə məxsusdur. Bu, kiminsə malı deyil, qəsb olunmuşdur. Bu, təfsili elmdir. Yüzə-yüz hansısa bir məsələnin hökmünü, cəhətini, xüsusiyyətini mən bilirəm. Bilirəm ki, namaz vacibdir. Bilirəm ki, yalan danışmaq olmaz. Bu, oldu təfsili elm. Bir də, bizdə icmali elm var. İcmali elm nədir? İcmali elm odur ki, bunun tərkibində, bu icmali elm bərabərdir, bir elm var, yəni bunu kimi qəti bir elm var, bir də nə var? Bir də şək var, ehtimal var. Ehtimal var, diqqət olundu. Deməli, bunun iki tərkibi sizdir. Bunda isə nə idi? Bu isə yalnız elm idi. Qətiyyət idi. Diqqət olundu. Deməli, bunda isə bir dənə də bura əlavə bir şey var. Məsələn, bu nədir? İki dənə marker var, iki dənə markerdir. Bilirəm ki, bu ikisindən biri mənimdir. Ancaq hansıdır, bunu bilmirəm. Və yaxud da iki dənə markerdir. Bilirəm ki, bu ikisindən biri dostumundur. Ancaq hansıdır, bunu bilmirəm. Və yaxud da bu mövzuya aid idi. Və yaxud da İndi hökmə aid deyək, təklif hökmə aid. Və yaxud da, məsələn, mən cümə günü zöhr namazı vacibdir, yoxsa cümə namazı? Dəqiq bilmirəm. İkisindən biri vacibdir. Ya zöhrdür, ya cümədir. Bunu bilmirəm. Üzü bu hökmdə olan icmali elmdir. Biz burada bir elm görürük, bir qətiyyət və yəqinə aid bir məsələ görürük. O nədən ibarətdir? Bundan biri dostuma aiddir. Yəni, dostumun burada haqqı var. Bu markerlərdən biri dostuma aiddir. Ancaq hansıdır, onu bilmirəm. Deməli, şək və ehtimal bu tərəflərə aiddir. Ancaq bu tərəflərə yönəlmiş bir dənə nəyimiz var? Yəqin və qəti bir elmimiz var. Düzdür. Bilirəm ki, cümə günü, günorta vaxtı namaz vacibdir. Ancaq bu namazın zöhür və yaxud da ki, cümə namazı olması barəsində şək gəlim. Deməli, ehtimal və şək burada hara yönəlib? Bu, elmin tərəflərinə. Diqqət olundu. Burada əslində bu cürdür. Bir elm var. Bir də ki, burada nə var? Ehtimal var. Düzdür. Ehtimal var. Yəni, şək var. Diqqət olundu. Bu iki dənə deyil, tərəflər üç də ola bilər, dörd də ola bilər, beş də ola bilər. Fərqlə, biz indi iki dənəsindən danışırıq. Bu yenə də hansı növ elmdir? İcmali elmdir. Yəni, icmali olaraq, ümumi olaraq bilirəm ki, bu məsələdə bu cəhət var. Ancaq bu cəhət buna aiddir, buna aiddir, buna aiddir, mən bunları bilmirəm. Bu icmali elmdir. Üsul alimləri icmali elm bölməsini də qət və yəqin bəhsindən sonra açıblar və araşdırıblar ki, gəl bir bunun da xüsusiyyətlərini öyrənə görə, bunun hansı cəhəti var, burada hansı qaydalar var. Sonra bu qaydaları biz fikdə, hansı ki, dedik, üsul fikin prinsiplərini araşdırıb, müəyyənləşdirən bir elmdir, fikdə bunu tətbiq edir. Bu bəhsimiz var, icmali elm və yaxud da qət. Bu, sübut mərhələsinə aiddir, yoxsa ispat? Bu, sübuta aiddir. Yəni, biz məsələnin özünü hələlik araşdırırıq. Bu, indi sübut və ispatın bu üç bizim qeyd elədiyimiz mənasından hansına aiddir? Aiddir bunun birincisinə. Yəni, birinci nədən ibarətidir? Birinci sübut və ispat anlayışında sübut məsələnin nəzəri tərəfdən təhlilinə aiddir. Biz dedik, bu mümkündür, yoxsa mümkün deyil. Yəni, bu mümkün olub-olmamaq məsələnin nəzəri tərəfdən təhliliyidir. Yəni, bu prinsip, bu məsələ, ümumiyyətlə, nəzəri olaraq, belə deyək,
Hansı ki bir teoriya olaraq bu məsələ necədir? Biz deməli, bu birinci mənadaydı. İspat məqam isə birinci mənada olan sübut və ispatın əsasən. İspat məqam isə artıq bu nəzəriyyənin praktikada nə cür tətbiq olunduğunu izah eləyirdi. Düzdür? İndi məsələn, deməli, bu ispat və sübutun ikinci və üçüncüsünə aid deyil, bu birincisinə aiddir. Çünki ikincisi məsələnin nəfsül əmrdə insanların elmi və o mövzu barəsində biliyinin nə cür olmasına asılı olmayaraq təhlil idi. Üçüncü isə hansıydı? Yəni, əvvəlki üsul bəhslərində bizlər keçdiyimiz kimi, hansısa bir məsləhət əsasında bir hökmün cəl olunması, yəni təyin olunması, sonra isə təyin olunmuş məsləhət əsasında bu hökmün insanlara çatdırılmasıdır. Bu, ondan əvvəlkidir. Bizdə bu bəhs, yəni bunu da bilmək mühümdür ki, biz ispat və sübutun hansı cəhətindən danışırıq. Çünki bunu bilməsək, bundan əvvəlki bəhslərdə bizlər mövzunu tuta bilməyəcəyik. Bu, deməli, ispat və sübutun birinci mənasına aid idi. İndi bizlər nəzəri tərəfdən məsələni bəhs eləyirik. Nəzəri tərəfdən dedik ki, bir burada yəqin var, bir də burada tərəflər var. Düzdür. Burada təfsili elmdə olan məsələləri başlayırıq tətbiq eləməyə. Birinci, bizlər dedik ki, təfsili elmdə elm və qətiyyət aradan hansısa bir rüxsətlə, icazə ilə gedə bilər, yoxsa gedə bilməz. Bu məsələni tətbiq elədik. Və orada dedik ki, yəqin, yəni qət, heç bir formada başqa bir hökmlə aradan aparıla bilməz. Çünki birinci aparılmalıdır ya vaqeyi və həqiqi hökmlə dedik, vaqeyi və həqiqi hökmlə aparıla bilməz. Çünki bu mükəlləf bir mövzu barəsində yəqinə çatıb, heç bir ehtimal vermir ki, bu hökm hansı bir hökmlə ziddiyyət təşkil eləyə bilər. Çünki bu, əmindir ki, namaz vacibdir. Artıq namazın vacib olmaması barəsində bir həqiqi hökm heç bir zaman şəriət sahibindən sadir ola bilməz. Bu, o ehtimalı vermir. Əgər olsa, bu, mükəlləfin nəzərində iki ziddin cəm olmasına gətirib çıxardar. Görən, bu düzdür, yoxsa düzdür. O da qeyri-mümkündür və hikmət sahibi olan mövladan belə bir hökm heç vaxt sadir ola bilməz. Həm də bunu biz izah elədik ki, bu, həqiqət cəhətindən də ola bilməz. Nəyə görə? Çünki bu hökmlər hamısı o cəl məqamında olan məsləhət əsasında verilir. Bir məsələdə ya faydadır, ya zərərdir. Düzdür, ona görə orada iki ziddiyyət yaranır, bu ola bilməz. Bu, əvvəlki bəsli bir işarə elədik. Sonra deyirik ki, yaxşı, təfsili hökmü həqiqi hökmdən yox, zahiri hökmdən aradan götürmək olar, yoxsa yox? Olar, olmaz. Olmaz. Niyə olmaz? Ona görə ki, biz orada dedik axı, təfsili hökm, biz orada dedik ki, zahiri hökm o yerdə tətbiq olunur ki, orada şək olsun. Ancaq biz qət və yəqindən danışırıq. Deməli, zahiri hökm də orada gələ bilməz. Xülasə, o bəhsələ keçdi. Təfsili hökmdə olan məsələni bura tətbiq edirik. İndi icmali hökmdə şəriət sahibi tərəfindən bir rüxsət gəlib, İcmali hökmü aradan götürə bilər, yoxsa götürə bilməz. Bu məsələnin iki cəhəti var. Birinci, asanca həll olunan cəhətidir. Biri, çətin həll olunan və ixtilaflara səbəb olan cəhətidir. Asan həll olunan cəhəti budur ki, zöhr namazı vacibdir, yoxsa cümə namazı. Şəriət sahibi rahat bir şəkildə, hansı bir tərəfi aradan götürə bilər, rüxsətlə, başqa bir hökmlə aradan götürə bilər. Məsələn, deyə bilər ki, düzdür. Ya zöhr namazını qılmalsın, ya cümə namazını qılmalsın, ancaq zöhr namazını qılma. Yəni, icmali elm olanda biri zöhr namazındadır, biri cümə namazında, zöhr namazı tərəfini sən əməl eləmə. Bu mümkündür, düzdür, heç bir iradı da yoxdur. Buna deyirlər, ehtimal verilən müxalifətlik. Ehtimal verilən müxalifətlik odur ki, sən bir tərəfini düzdə icra eləmədin, ancaq digər tərəfləri var. Sən bu elmlə, tamlığı ilə ixtilaf eləmədin. Ehtimal verilən hansı bir cəhətlə ixtilaf elədin. Buna deyirlər, ehtimal verilən ixtilaf, müxalifət eləmək. Ehtimal verilən müxalifət həmişə, ehtimal verilən müvafiqətlə də deyir, uyğundur. Məsələn, sən bu tərəfi icra elədin, ehtimal verilən müvafiqətdir. Ehtimal verilən müvafiqədir, yəni mümkündür ki, sən düzgün işi icra eləməsən.
Ancaq o bir tərəfi icra eləmirsən, tərk eləyirsən. Burada bir tərəfini sən icra eləyəndə təbii ki, digər tərəfini tərk elədiyinə görə mümkündür ki, burada ixtilaf etmiş olasan. Ona görə bir tərəfin icrası ehtimalı var ki, sən düzgünsən. Yəni müvafiq hökmə əsasən, düzgün hökmə əsasən sən əməl etmisən. Ancaq həmişə də ixtilaf etmə ehtimalı da var. Çünki axı obisi tərəfi icra eləmədin, bəlkə haqq obisi tərəfdə idi. Düzdür, ona görə ehtimal verilən müvafiqətdə həmişə ehtimal verilən ixtilaf da mövcuddur. Bu, qəliz olmadı ki, bu aydın bir şeydir. İndi bu məsələdə hamı deyiblər ki, tərəflərdən hər hansı birini tərk eləmək haqqında hökum verilə bilər. İkinci tərəf haqqında verilə bilər. Üçüncü tərəf haqqında, əgər üç tərəfi varsa, dördüncü tərəf üçün də verilə bilər. İndi qaldı beşinci tərəf. Bu hamısı nədir? Ehtimal verilən ixtilaf var burada. Ancaq tam ixtilaf mümkün, yələm yaramayıb. Tam ixtilaf o vaxt olur ki, bütün tərəflər tərk olunsun. Buna deyirlər tam ixtilaf, tam müxalifət etmək. Ancaq bir tərəflərin icrası, digər tərəflərinin tərki, bu artıq tam ixtilaf deyildir. İndi söhbət bundan gedir. O yerdə ki, icmali elm iki tərəfədir və yaxud da beş tərəfədir. Xülasə, bütün tərəfləri tərk etmək olar yoxsa yox? Bu ikinci məsələdir. Burada artıq üsul alimləri, biz yenə də hansı, yenə də xatırladıram, hansı məqamda bəhs eləyirik? Nəzəri məqamda, sübut məqamında, sübutun birinci mənasını da burada bəhs eləyirik. İndi sübut məqamında üsul alimləri deyiblər ki, yəni teorik olaraq, nəzəri olaraq bütün tərəflərin tərki barəsində hökm verilə bilər, yoxsa yox? Bir qrup alimlər deyiblər ki, qətiyyən verilə bilməz. Nəyə görə verilə bilməz? Çünki bütün tərəfləri əgər tərk eləmək hökmü verilsə, bu o deməkdir ki, sən elmi, yəni təfsili elmi burada aradan apardın. Biz sizə demişdik ki, təfsili elmin aradan aparılması barəsində hökm heç bir zaman verilə bilməz. Bu bəhsiyə də salaq. Burada isə mümkün deyil bütün tərəfləri şəriət sahibi Mövla bizdən tərk eləməyi istəsin. Bu birinci məsələ. Müəllifin, Məhəmməd Baqir Sədrin yanaşması isə biraz başqadır. O, məşhur fikir, hansı ki birinci fikirdir, onun əksin olaraq deyib ki, sübut məqamında şəriət sahibi bütün tərəfləri, mövla bütün tərəflərin tərkini bizdən istəyə bilər. Yəni, deyə bilər ki, əgər səndə elmi, icmali elm varsa, bütün tərəfləri tərk elə. Yaxşı, birincilər onda buna cavab veriblər. Axı, burada biz dediyi ehtimal var, elm var. Bunun tam aradan getməsi, axı, bunun da getməsi deməkdir. Burada iki tərəf olanda birinin qalması bunun aradan getməsi deyil. Çünki həmişə bu elmin burada olma ehtimalı var, tam aradan getmə. Ancaq sən iki tərəfi də aradan, bütün ehtimalları aradan aparırsan. Bütün aradan aparma, ehtimalları aradan aparma, elmi də aradan aparmadır. Bu ona bənzir ki, sən təfsili elmə qarşı çıxmışsan, qət və yəqinə qarşı çıxmış olursan. Bu necə ola bilər? Burada da Məhəmməd Baqir Sədr ona bu cür cavab verir ki, İcmali elmi təfsili elmdən ayırmaq lazımdır. Təfsili elmdə şək və ehtimallar olduğuna görə bizlər təfsili elmdə olan problemlə burada qarşılaşmırıq. Təfsili elmlə icmali elmdə fərq nə idi, məsələ nə idi? Bunu Məhəmməd Baqir Sədr deyir. Deyir ki, bizim nəzərimizə görə ümumiyyətlə elm qət və yəqin biz üçün höccətdir. Və bunun höccətliyi həm yəni layiq olma cəhəti var, yəni buna ciziyyəti var, həm də üzür sahibi edir bizi, bizi üzürlü bilir. Bu cəhətləri var. Cüzi şək olsa, şək də bizi üçün nədir? Yenə də höccətdir. Yəni, mən ehtimal verirəm. Cüzi ehtimal olsa da belə, mən o ehtimalım əsasında nə etməliyəm? Əməl etməliyəm. Bu, əvvəlki bəhsləridir. Düzdür, indi burada onun sözünü orada gətirib tətbiq edirik. Ancaq ehtimalda olan hücciyyətlə, qətdi olan hücciyyət arasında bir fərq var idi. O fərq nədən ibarət idi? O fərq ondan ibarət idi ki, qətdə heç bir zaman ruxsət və o hökmün əksinə əməl etmə ehtimalı heç vaxt verilə bilməz. Orada qeyd və şərt yoxdur. Ancaq o mövzularda, o məsələlərdə ki, sən ehtimal verirsən, baxmayaraq ki, sübut məqamında sənə vacibdir nə, onu sən əməl edəsən. Ancaq bu sübut məqamında olan bu hücciyyət həmişə qeyd və şərti var. Qeyd və şərt də ondan ibarətdir ki, əgər ispat məqamında bu hökmün əksinə əməl etmə göstərişi olmasa,
Yəni mümkündür sübut məqamında bir şey ehtimal verirsən. Bu artıq səni mükəlləf edir ki, o işi icra eləyəsən. Ancaq isbat məqamında bu sübut məqamında bir qeyd şərt ondan ibarətdir ki, isbat məqamında bir göstəriş gəlib bunun əleyhinə sənə icazə versə ki, tərk eləyəsən, bunun əleyhinə çıxasan, onda sən o şərt və göstəriş əsasında sübutda gəldiyin o mükəlləf olduğun, hüccət olduğun məsələnin əksinə sən əməl eləyə bilərsən. Bu, bunu demişdi. O nöqtəyi nəzərdən, bunu Məhəmməd Baqir Sədri deyir, bizə görə ehtimal, əgər varsa bu tərəflərdə, bu ehtimal əsasında da əməl etməlisən. Ancaq biz orada dedik ki, bu ehtimal hamısı qeydli və şərtlidir ki, röxsət əgər gəlməsə. İcmali məsələ ehtimallar üzərində qurulduğuna görə biz burada röxsət gəldiyi haldan, tərk barəsində göstəriş gəldiyi halda biz bunları tərk edə bilərik. Hansı ki, bu qeyd və şərt təfsili elmdə yox idi. O nöqtəyi nəzərdən, sübut məqamında mümkündür ki, Mövla icmali elmin bütün tərəfləri üçün bizə göstəriş versin. Bu mümkündür sübut məqamında. Ancaq isbat məqamında deyir, əlimizdə elə bir dəlil yoxdur. İsbat məqamı nədir? Artıq bizlər hədis və ayələri araşdırır. Görək, nəzəriyyədə, teoriyada ələ gətirdiyimiz bu düstur, praktika da nə cürdür? Bu yenə də isbat və sübutun hansı mənası idi? Bu birinci mənası, biz ondan danışırıq. Hə, Şəhid Sədr, Məhəmməd Baqir Sədr, o fikirdədir ki, isbat məqamında əlimizdə elə bir dəlil və elə bir röxsət yoxdur. Yəni, icmali elmin bütün tərəflərini tərk etmək barəsində Mövla bizə sənəddə, sübutda biz üçün elə bir hökum verməyib. Baxmayaraq ki, nəzəri nöqtəyi nəzərdən tərk eləsək, heç bir qeyri-mümkün və muhal bir iş icra etmiş olmuruq. Ancaq birinci və məşhur fikir nəyin üzərində qurulurdu? Onlar deyirdilər ki, İcmali elmin bütün tərəflərini tərk etmək qeyri-mümkündür. Praktik olaraq, nəzəri olaraq belə bir hükmün verilməsi şəriət sahibi tərəfindən bu nədir? Qeyri-mümkündür. Hətta nəzəri olaraq qeyri-mümkündür. Əgər bir şey də nəzərdə qeyri-mümkündürsə, artıq praktikada da bu elə qeyri-mümkün olmuş olur. Diqqət olundu. Birdən biri deyər ki, qardaş, bu sübut və isbat məqamının məsələsini niyə burada bəhs edirik? Məsələni ona görə bəhs edirik ki, birinci mərhələ, sübut mərhələsində bu məsələni izah edirlər, araşdırırlar. Sübut mərhələsində, əgər bu nəticəyə gəlsək, bu qeyri-mümkündür, artıq isbat mərhələsində araşdırmağa ehtiyac yoxdur. Aydındır, isbat mərhələsində sübutda qeyri-mümkün olan isbatda mümkün təbii ki, ola bilməz. Ancaq bəzən sübutda insan olar nəticəsinə, mümkündür nəticəsinə gəlir, praktikada görür ki, artıq bu barədə bir dəlil və sübut yoxdur. Praktik olaraq davranış həyatımızda, tətbiqdə bu işə icazə verilməyib. Diqqət olundu. Bəzi hökmlər var ki, fəqihlər bunu sübut mərhələsində bəyan edirlər ki, olar. İspat mərhələsində o mövzuda fətva vermirlər. Bəzən insanlar tərəfindən də bu səhv anlaşılır. Bir hökmü görürlər ki, bu sübut bu icazə verilib. Elə bilirlər ki, isbatda da icazə verilib. Ancaq əslində bu sübut mərhələsində olan təhlildir. İspat mərhələsində İslam o şeylərə praktik olaraq düzgün bilməyib və ona icazə verməyib. Ona görə bəhsləri bəzi vaxtı bu İslam dininə olan bəzi iradlarda da biz bunu görürük ki, İslam falan hökmləri bəyan edib, bunu icazəli bilir. Yox, onu bilmək lazımdır ki, bu məsələ sübut mərhələsində təhlil olunur, yoxsa isbat mərhələsində. Sübut mərhələsində, yəni belə deyim də, nəzəri olaraq, bir teoriya olaraq bu mövzuları bütün hüquq elmlərində araşdırırlar. Əgər birdən belə olsa, bu iş bu cür baş versə, bu görən nə cürdür, xüsusiyyəti necədir, ümumiyyətlə bu baş verir. Yəni, bütün hüquq sistemlərində məsələ sübut və yəni nəzəri olaraq bəhs olunur. İslam da bəzi mövzuları bu cür bəhs edir sübut nöqtəyi nəzərindən. Ancaq praktik olaraq o mövzunu ümumiyyətlə keçərli bilmir və o barədə bir hökm və bir düstur vermir, sadir eləmir. Onun üçün bunu baxmaq lazımdır və bunları səhv salmamaq lazımdır. Bu da icmali elm mövzusunda bizim bəhsimiz.